Mənim bacım Moskvanın Kembriz Universitetini öz savadına qutarmış qeyn uşaqda kişi. Atda xuliqanlıq elib, hələ məni də vururdun. Maşının açarım, ver bura. Bakıda iki dənə şərxata ailə varsa biri buradadır. Gözünüz aydın olsun. Sağ ol. Kamen ənə gedirəm. Canınız məndən qutarır. Üzü yalırsan, gətirib taxırsan qızın barmağına. Bacım sevdanım. Və adına bəyin adına. Bu canaqlar serialı sabah saat 21-də baş sponsor Min Bərəkət Alan Nemət və Midyaya.